Nabranda Terra layihələrimizin tikintisi sürətlə davam eləyir. Ustalarımız işlərini yekunlaşdırmaq üzrədirlər. Nəyə görə Cənnət Bağ Təmir Qrupu olaraq gördüyümüz işlərə rəsmi zəmanət veririk? İstəyirəm onu sizə çox yaxından təqdim edeyim. Profnastil vurulduqdan sonra membran qatı çəkilir və bundan sonra dik vurulur. Dikin üzərindən taş şunu vurulur. Buxar əleyhinə izolyasiya qatı çəkilir və bundan sonra apşipkalarımız vurulur gördüyünüz kimi. Tam professional qaydada. Gördüyünüz kimi döşəmə hissələrində istipol çəkilib, elektrik və santexnik xətlərimiz quraşdırılıb. Qazanxana sistemimiz hal-hazırda tam hazırdır və gördüyümüz hər bir işin zəmanəti olaraq istifadə elədiyimiz bütün avadanlıqlar və materiallar uyğunluq sertifikatı var. Sizin də bölgələrdə boş torpağınız varsa və bunu biznesə çevirmək istəyirsinizsə, istədiyiniz layihənin tikintisini və təmirini bizə həvalə edə bilərsiniz. Bütün layihələrimizi rəsmi müqavilə, rəsmi zəmanət və kredit şərtləri ilə icra edirik.